2021-ci il 1 fevral saat 00:00-dan etibarən ölkə ərazisində ictimai yaşayış obyektləri, eləcə də restoran, kafe və çayevləri və bu kimi digər məkanlarda müştərilərə saat 18:00-dan 00:00-a qədərində xidmətlər bərpa olunur. Oxu 24 bildirir ki, bu barədə Azərbaycan Respublikası Nazirlər Kabineti yanında Operativ Qərəcatdan məlumat verilib. Fəaliyyətinə icazə verilən iş və xidmət sahələrində Pandemiya dövrü ilə əlaqədar Azərbaycan Respublikasının Nazirlər Kabinetinin müvafiq qərarı ilə müəyyən edilmiş məhdudiyyət və tələblərə ciddi riayət olunmalıdır. Həmçinin 2021-ci il 1 fevral tarixindən tədris və təlim-tərbiyə prosesinin əyani formada təşkili sanitar epidemioloji vəziyyətlə bağlı Azərbaycan Respublikasının Baş Dövlət Sanitariya Həkiminin və ya Səhiyyə Nazirliyinin gigiyena və Pedemologiya mərkəzlərinin müvafiq rəylərinə əsasında Təhsil Nazirliyinin qərarına əsasən təhsil pillələri və səviyyələri üzrə mərhələli şəkildə təmin ediləcək. Müəyyən edilib ki, Təhsil Nazirliyi tərəfindən bu qərarın birinci hissəsinə uyğun olaraq tədris və təlim-tərbiyə prosesinin əyani formada aparılmasının bərpası və ya dayandırılması barədə qərar qəbul edildiyi halda tabeliyində Təhsil müəssisələri olan digər icra hakimiyyəti orqanları dövlət mülkiyyətində olan və ya paylarının səhmlərinin nəzarət zərfi dövlətə məxsus olan hüquqi şəxslər və özəl təhsil müəssisələrinin təsisçiləri də tabeliklərində olan təhsil müəssisələrinə münasibətdə eyni qərarlar qəbul edirlər. Xüsusi karantin rejimi dövründə təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkili Nazirlər Kabinetinin 2020-ci il 10 sentyabr tarixli 332 nömrəli qərarı ilə təsdiq edilmiş xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin təşkilinə müvəqqəti qaydalarına uyğun tənzimlənir. Təhsil Nazirliyi bu qərardan irəli gələn digər məsələləri həll etməlidir.